Namaz dinimizin dirəyidir, namaz dinimizin olmazsa olmazıdır, ən əsas əməllərindəndir. Sən kimin bu dində yerinə baxmaq istəyirsənsə, məsəl üçün, sən bir insan var qarşında, onun görəsən bu insan dinində necədir? Dininə necə yanaşır? Dininə necə riayət eləyir? Bu adam etibar olunası adamdır mı? Bu adama güvənmək olan və s. Bu cür qarşında bir seçim varsa, bax onun deyir namazına. Sənin namazına bax. Əgər o namazlarında dost doğrudursa, namazları vaxtı vaxtında yerinə yetirirsə, kamil bir şəkildə sünnətləri, vacibləri və s. Deməli, o adam dinində də o cürdür. Dininin digər məsələlərində də o cürdür. Amma sən görsən ki, həmən adam məsələn namazlarına səhlənkar yanaşır, namazlarına əhəmiyyət vermir, namazları vaxtı vaxtında qılmır, gecikdirir və s. Deməli, o adamın dinində olan digər əməllər də nədir? Naqisdir. Deməli, digər əməllərində bundan da səhlənkardır. Yəni namaz insanı bax bu cür nə edir? Ayırır.